Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. Müasir Azərbaycanın əsas qurucularından olan və tarixə öz damğasını vuran dahi şəxsiyyət Heydər Əliyev bu cümlə xalqının yaddaşında və ürəyində yaşayır. Onun ali bir rəhbər kimi Azərbaycan üçün etdikləri xalq tərəfindən unudulmur, şeir və nəğmələrə, film və kitablara mövzu olur. Vətəninə sonsuz məhəbbətlə bağlı olan Ulu Öndər hər zaman millətinin difahını öz amalı bilmişdir. Onun uzaqgörən siyasəti sayəsində ölkəmiz beynəlxalq aləmdə öz layiqli yerini tutmuş və müstəqilliyimiz sarsılmaz təməllər üzərində möhkəmlənmişdir. Odur ki, Azərbaycan xalqı öz padşahının əziz xaritəsini hər zaman yüksək tutur və onun ideyalarını gələcək nəsillərə ötürür. Vətənini həsr etdi, ömrünün hər anını bir şam kimi yandırdı, bu yolda öz canını. O xalqını sevirdi, xalq və xilaskarını, xalqının arkasında durdu Heydər Əliyev. Ucaltdı hər yer bayrağımızı, yazı tarix azcanımızı, tanıtdı dünyayı bayrağımızı, ulu bir sərgərdə ulu bir ömrü. Maraqlı qısa nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmiş xatirələri, özünün ulu bir sərgərdə ulu bir ömrü. Heydər adlı dastanlara çevrildi, onun qüdrətini yer üzülürdü, Allah onu yurdumuza yetirdi, ulu bir sərkərdə ulu bir ömrlər. Zəhməti ilə dirişətdi yurdunu, gücləndirdi yenilməyən ordunu, ödəyib dilinin rəhbərin borcunu, ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi vətən ucalsın, oğulları, düşmənləri ağlasın, analar gözlərini sevinç ağlasın, ulu bir sərkərdə, ulu bir öndər. Əlindən gələni xalqına etdi, alt günə çıxarıb dünyadan getdi, qoymadı desinlər, yolumuz bitdi, ulu bir sərkərdə, ulu bir öndər. Özündən sonra bir davamızı qoyulur, onun qanıyla Heydər yoldu. Haqqı qovuşsa da xalqın əşilər, ulu bir sərkərdə, ulu bir öndər. Vətənin dağcılığının dağını sərçli bayrağını zirvələrə uzattı. Yurdumuzun üstündən qoldu qərar çölgəni, məxluqdan qoyuldu, xilas etdi ölkəni. Tanrı səni yetirib, Heydər kimi bir oldu, keşiyində dayanıb, basılmaz igid oldu. Damarında türk qanı, axan Heydər özüdür. Bütün türk dünyasında Atatürklər özüdür. Heykəlli baxlarını rəhbər xəyalına, çəkmələn heykəlləri olmalıdır. Səsini bilməyəndə güc yaratdığını, səzəkəsiylə günəş kimi yüksəltdiyimizi. Xalqımızın fətişlərini xatırlayıb hansı anı dolanırsan bu dünyanı Heydər Heydər. Vətənini azad edən, el qəlbini qaid edən, torpağını qəlbə sevən Heydər Heydər. Həm ümmansan, həm dedilər, süb çağının davuldusun, qəlbimizdə müqəddəs Heydər Ata Heydər. Keçsə ana çıxsaydılar, güləşləri qaldırsa, arxalar çıxıcı yaşadı qəzəbət. İlhaq Heydər oğlum vardı, günün boyu bir bahardı, xalqın xəyalbəxti yardı, Heydər Ata Heydər. Ölkə olduq sən arzuna çatanda, bir əlin od, bir əlin su olurdu. Millət rahat xumarlanıb yatanda, yuxun bir an quş yuxusu olurdu. Sənin nəzrin Azərbaycan bayrağı, baş qoymağa can verməyə hazırdır. Dan olsun yurdumuzun müayədi, şeirlə təsəllədi yazır. Adın sanın, yenilməz bir oldudur. İndi o diyarın özüsən. Azərbaycan heydərlərin yurdudur, gələcəyə baxanların gözüsən. Mələşlər qoynunda, imdadla çatan, xalqın nicat yolu, xalqı anlandan, müqəddəs yolda təkcə can atan, ilahi qüvvədir Heydər Əliyev. Qılınc qəlimi, qələmin qulu, haqqın dərgahında uludur ulu, sevdiyi vətəndir bir Allah yolu, sönməz əbədidir Heydər Əliyev. Ədalətin keşiyini çəkən, siyasi meydanda liderlik edən, beynəlxalq aləmdə hər sözü gezən, danışan bildir Heydər Əliyev. Bəşər tarixində yeri cüründən, xalq ilə ağlayıb, xalq ilə cinən, ulu öndəri tək xalqın döyündən, yanan ürəkdir Heydər Əliyev. Vətəninin ən çətin, ən ağır günlərində xalqının xilaskarı oldu Heydər Əliyev. Müdrik siyasəti ilə xilas etdi ölkəni, güclü bir Azərbaycan qurdu Heydər Əliyev. Dünyada heç kəs daimi deyil. Bu dünyaya gelen her bir adam bu dünyadan gedəcəkdir. Ancaq xoşbaxt o kəsdir ki, dünyada iz qoyur, böyük iz qoyur. Müstəqilliyi əldə etmək asan deyil, onu saxlamaq daha da çətindir. Amma biz bu yolla gedirik, biz bu yolla gedəcəyik, biz bu mübarizəni aparırıq, bu mübarizəni aparacağıq.